Öğretmen Şöbü Hüseyinov aktıyor. Bugün biz size Nikolay Vasilyevich Gogol'un Derin Qeydləri onun tamaşasını təqdim edəcəyik. Tamaşanı artıq 27 ildir ki bugünə qədər oynayırıq, sevə-sevə oynayırıq ve xoşbəxtlik ki repertuarımızda bu tamaşa var. Tamaşanın quruluşçu rejissoru xalq artisti ustadımız Cənnət xanım Səlimovadır. Ve tamaşanı okuyanlar, bilenler bilir, bilmeyenler için deyim ki, tamaşada Gogol'un, ümumiyyətlə, dünya dramaturgiyasının məşhur, əbədi problemleri olan kiçik insan probleminden söhbət açılır. O kiçik insanın böyük cəmiyyətdə, böyük dünyada yaşadığı dəhşətlərdən, özünə yer tapa bilməməsindən, bunun uğrunda apardığı mübarizələrdən söhbət gedir. Buyurun, baxın. Bugün qeyri-adi bir əhvalat baş verdi. Mən yuxudan xeyli gec durdum. Mavra təmizləmiş çəkmələrimi gətirdikdə mən ondan soruşdum. Mavra saat neçədir? O saatin çoxdan bəri onu vurduğunu dedikdə mən tələsik geyinməyə başladım. Etiraf edirəm. Bizim şöbə müdürünün üz gözünü necə əyəcəyini əvvəlcədən bildiyimdən heç departamenta getmək istəmirdi. O çoxdan bəri mənə deyir, qardaş, nə olub sənə? Başında həmişə hər şey alt üstü. Gah buxar tutmuş adam kimi vurduxursan, işləri ilə dolaşıq salırsan, şeytan özü də baş tapa bilməz. Titul kiçik hərflə yazırsan, nə nöqtə qoyursan, nə vergül qoyursan. Məlum deyilək. Görünür, paxıllığı tutur. Paxıllığı tutur ki, o yox, mən direktorun kabinetində oturub zat halinin qələmlərini çıxartıram. Qoy cəhənnəm olsun. Əru, xəzinədarla görüşmək. Onun heç olmasa məvazib hesabına biraz pul almaq ümidi olmasaydı, heç departamentə getməzdi. Bizim xəzinədar da yaman pis məxluqdur. İstəyirsən özünü öldür, çatdıya çatdıya xayiş elə, ehtiyac içində boğul, bir qəpi verməz. Bir qəpi! Amma mənzilində, evində öz qadınlaşmaz onu şillədilir. Bunu bütün dünya bilir. Mənə söyləmə, departamentdə qulluq eləməyin nə xeyri var? Yenə quberniya idarəsi olsaydı, quberniya idarəsi dərd yarıydı. Orada quberniya idarəsində bir də görürsən biri küncə qısılıb elə hey yazır, yazır. Tər-tör elədik adam tüpürmək istəyir. Amma bir bax, özünə necə gözəl bir bağ tutub. Ona qırağın mavi zolaqlı fincan bağışlamaq olmaz. Deyir bu doktor hədiyyəsidir.
Ona bağışlayana gerek bir cüt at bağışlayasın. 300 manat pul bağışlayasın. Danışanda da çok mehrifetle danışır. Deyir, zahmet olmasa bıçak cihazınızı verin. Ben bu gelenciyazımı çertim. Ama erzi almağa gelen adam öyle soyur ki, eynide tekse alt baltarı kalır. Ya bunun müqabilinde bizim işimiz çok necib işti. Bizde, departamentte insanlar birbirine siz diye müraciət edir. Siz, buyurun, siz. Bəli. İşimizin bu necibliği olmasaydı, ben departamentten çoktan çıkmıştım. Ben şinerimi giyinip çatırımı götürdüm çünkü küçede yağış yağırdı. Küçüğe çıktım. Hiç ses yok idi. Tekçe eteklerden başlarından çekmiş Rus arbatlarıydı. Bir de tacirler ara bir göze değirdi. Necib nesiller olan bizim memur kardeşlerse sürünmeydeydiler. Ben Latin'de rast geldim. Dedim, ey azizim. Sen departamentte telesmirsen. Yok. Bak karşıda giden kadının dalınca düşmüşsün. Onun kırdacı ayaklarını gözlerini zillemişsin. Bizim bu memur yaman bela şeydi. Hiçbir zabitten geri kalmaz. Yanından bir hanım öttü mü mütlek ondan yapışacaktı. Ben bu fikirdeyken mağazanın yanına güzel bir karyeta geldiğini gördüm. Bu bizim direktörün karyetasıydı. Onun mağazada ne işi var? Fikirleştim yakin kızı gelip. Ben çünce kısıldım. Laçey karyetanın kapısını açtı ve kız bir kuş gibi karyetadan sıçrayıp çıktı. Sola nece baktı, kaş gözünü nece oynattı. Ya ben mahvoldum, tamam mahvoldum. Ah niye o bu yağışlı havada bayra çıkıp, niye? Kız beni tanımadı. Öyle ben özümde möhkem bürünmeye çalışmıştım çünkü aynımda köhne dəbli bir şinel vardı. Ama kızın iti. Kızın iti mağazadan içeri girmeye macal tapmayıp bayırda kaldı. Ben bu iti tanıyorum. Bu itin adı Mirci'di. Mirci! Ben bir dakika gözlememiştim. Yanımdan nazi bir ses işittim. Hoş gördük. Mirci. Danışan kimiydi? Ben etrafıma göz gezdirdim. İki kadın gelirdi. Onlardan biri yaşlı, biri cavaniydi. Onları ötüp gittiler ama yanından yine ses geldi. Senin için günahdı. Mitch, ay seni! Ben gördüm hanımların dalın giden it bizim Mitch ile iyileşir. Ben hastaydım. Hav hav. Yaman hastaydım. Ha, ben özüm gördüm ki bu sözleri Mitch dedi. Bir deyə gələm, bəlkə mən sərxoşum. Yox, məndən belə olur, az-az baş verir. Bu məni xeyli təcrübləndirdi. İt axı necə insan kimi danışa bilər? Xeyli təcrübləndim, amma biraz fikirləşəndən sonra təcrübüm yox oldu. Çünki dünyada belə qəribə işlər olur. Bəli, mən özüm qəzetdə oxumuşam bir dəfə. İki inək gəlib dükana deyib zəhmət olmasa bizə iki qutu çay verir. Bəli, dünyada belə işlər olur. Bir dəfə İngiltərədə bir balıq çıxıb suyun üzərinə qəribə dildə nəsə deyib, yenə gedib girib suyun altına. Və indiyə qədər alimlər fikirləşirlər, tədqiqatlar aparırlar ki, o balıq nə deyib. Amma hələ də tapa bilmirlər. Bəli, dünyada belə işlər olur. Amma itin axırıncı sözləri məni tamamilə özümdən çıxartdı. Bizim meci Fidelə deyir, Fide, mən sənə məktub yazmışdım. Gördün, palkan gətirib məktubları sənə verməyib. Axı, it! İt, axı, necə məktub yaza bilər? Məktubu yalnız divaryanı yazar.
Ben hayli teaccüblendim. Bilirsin ahır vaktar ben öyle şeyler görürüm ve öyle şeyler eşidirim. Bunları hiç kim görmür ve eşitmir. Ben görürüm. Ben fikirleştim bu kadınların dalınca düşün dedim görüm bu it ne fikirleşir. Biz Karahavay Küçesi'ni geçtik. Orada Salyan'ın üstüne döndük. Sonra Kukuşkin Köprüsü'nün yanında özel bir evin yanında dayandık. Ben bu evi tanıyorum. Burası Zivirkov'un evi. Öyle büyük evdi ki orada o kadar adamlar var ki o kadar aşpaz kadınlar yaşıyor ki orada. Ama bizim memur kardeşler it gibi birbirinin başında oturur. Ah kadınlar 5. mertebeye kalktılar. Kadınlar 5. mertebeye kalktılar. Kadınlar 5. mertebeye. Ben özüm gitmedim. Fikirleştim bu yeri yadımda saklayayım. İlk fırsat düşen kimi istifade ediyorum. Bugün çarşamba akşamıydı. Ona göre de ben direktörün kabinetindeyim. Ben özüm geldim, gazeten tez geldim, oturdum, bütün kalemleri çarptım. Bizim direktör yaman ağıllı adamdı. Okumuş adamdı. Kabinete baştan başa içi kitaplarla dolu şkaflar düzülüp. Hamısı da elim eserlerdi. Alman, Fransız dillerinde. Ben bazılarını götürdüm, baktım ağla. Şartlıca bir şey başa düşmedim. Koydum yerine. Çok ağıllı adamdı. O adama bakanda bizim direktör. Onun gözünde öyle bir yugar parlıyor ki. Ben onu hiç vakit artık bir söz işlettiğini işitmemişim. Biz bazen münasebetimiz yakışırdı. Ben direktörle münasebet çok yakışırdı. Bazen ben ona gazeteleri, senetleri takdim edeyim. O alır ve diyor ki, Papırışın, bayırda hava nece? Ben de soruşum direktör. Ben de ona diyorum ki, rütubetlidir zatariler. Rütubetlidir zatalileri. Yok, o bizim tayımız değil, o devlet adamıdır. Ama ben hissediyorum ki, bizim direktör beni yaman sevir. Kızı da sevmiş olsaydı. Zarar yoktu. Saat 2'nin yarısı burada. Ama direktör yatağı otağına çıkmıyor. Ama saat 2'de öyle bir hadise başlıyordu ki bunu hiçbir dilden tesvir etmek mümkün değil. Kapı açıldı. Ben de bildim direktördü. Tez kağıtları yerden götürdüm ve sıçradım. Ama yok. Bu kızıydı. Hemen kız özü. Başını acıca yana eğip benden soruştu. Papa burada olmadı. Bu ses değil, bu bülbüldü vallahi bülbül. Ben az kaldım diyem zatalleri. Boynumu vurdurmayayım. Eğer vurdurmak isteseniz öz general elçiyazınızla vurun. İstedim diyem ama dilim ağzımda herlenmedi. Yalnız onu diyebildim ki asla yok. Kız bilmene baktı. Bana baktı. Kitaplara baktı ve yaylığa elinden sürüşüp düştü. Ben yürüdüm götüne bay.
Sen ulan parketten ayağım sürüşlü az kaldı yıkılan burnuma ezer. Ama yaygı götürdün. İlahi. Bu nece güzel yaylık idi. En zarif. Batist bir yaylık. Emberdi vallahi ember. Ondan halis general kokusu gelirdi. Ben yaylığı kıza takdim eledim. Kız bana baktı ve gülümsündü. Bir de şu onun şeker dodakları azıca terpendi. Sonra ise çıkıp gitti. Ben bir saat oturdum. Sonra laçı gelebilir ki çıkın gidin Aksent İvanoviç. Gidin evinize. Ağa artık evden çıkıp gitmişti. Benim bu laçıları gören gözüm yoktu. Hemşe giriş otağında serelenip kalanlar. Zahmet çekip başlarını terpetmezler. Hele bu harasıdır, bu ahmaklardan biri. Bir defa ayağa durmadan, ayağa durmadan mene burnunu təqdim eləmək istedim. Ayaqmaq nöker. Bak sen bilirsen ben zadəganam. Şinelimi özüm giydim. Çünkü bu ahmaklar adama şineli təqdim eləməzler. Küçüğe çıktım. Akşam xeyli müddət çarpayda oturdum. Sonra çok güzel bir şehrin üzünü köçürdüm. Yarı görmedim bir an, sanki görmedim bir il. Nifrət belə hayata yaşamaq mümkün değil. Görünür Puşkin yazın. Akşam şinelime bürünüp zat halilerinin kapısı ağzına gittim. Xeyli gözledim. Belki o kız çıkar, ben ona bir de bakam. Ama yok, çıkmadı. Şöbe müdürüm. Lan quduza dönüm. Bugün beni yandan çağırıp bana böyle deyir. Azizim de görüm sen ne edersin? Ben ne edelim ki? Ben hiçbir şey edemem. Ben gelirim, otururam, kalemleri çertirim. Ben ne edelim ki? Elə bilirsen bilmirik. Senin işlerde haberimiz yoktu. Elə bilirsen bilmirik. Sen direktorun kızının dalınca düşmüşsün. Sen bir fikirləş. Bak sen bir heçten başka bir şey değilsin. Senin bir kapıya da cumanın gelmir. Sen bir cüzgü gözüne bak mene deyir. Sen hara o hara. Məlum deyilir. Onun sifatı apteklerde onun dəyərmiş şeylere benziyor. Başında da üç tane tükü var bile. Onlar da cürbəcür yağlarla yağlayıp bir de dik dik saklayıp bile. Bu cehennem olsun. Böyük adamdı, nadvordu, sovetnik. Sen var da alnına yerleştirmişsin ki dünyada senden ağırlı, senden yaxşı adam yoktu. Bir frak giyir, moda ile dikilmiş frak. 30 manatlık çekme diktirir, elə bilir ki dünyanın ağasıdır. Mənə də moda ile dikilmiş bir ruç frakı ver. Mən də 30 manatlık çekme diktirim, onda sen benim çekmelerimin altı olabilmezsin. Altı. İş burada dışı hala benim mümkünatım yoktu. Bugün zat hallerdi kabinetinde oturup zat haller için 24 kalem. Hemen hanım, güzel hanım kız için 4 kalem çektim. Ben.
Bizim direktör sonrasında çoklu kalem olmasını hoşluyor. Çertilmiş temiz kalemler. Yaman başı var bizim direktörün. Yeçe var böyle. Ben güman edirəm ki o her şeyi başına vurur. Fikirlerin hamısı başına vurur. Başına göre yeçe. Ben bütün bu adamların en çok ne barədə düşündüklerini bilmek isterdim. Bilmek isterdim bu saray adamları, direktörler birbirine necə münasibət bəsləyir. Necə söhbətlər eləyirlər. Onların adetleri, ənənələri, hamısını bilmək istəyirəm. Və mən bəzən söhbət salmaq istəyirəm bizim direktoruna. Bizim münasibətimiz yaxşıdır direktor. Amma bayırda havanın isti və soyuq olduğunu deyəndən sonra heç bir şey deyə bilmirəm. Bəzən onların otaqlarının qapısı açıq olur. Oranı görürəm mən. Aman Allah, necə gözəl avadanlıqlar var. Necə gözəl güzgülər, çinilər var. Bir oran görmək. Xanım qız zat halilər yaşayan hissəni görmək istərdim. Güman edirəm orada elə bir möcüzə var ki. Görmək istərdim onun paltardan artıq havaya bənzəyən geyimləri otağa necə səpələnmişdi. Onun xırdaca bankaları, çiçəkləri, ətirləri güzgünün qabağına necə düzülmüşdü. Həmin qızım yataq otağını görmək istərdi. Güman edirəm oraya elə bir behişdi ki, göydə də misli yoxdur. Həmin qız yatağından qalxarkən ayağını qoyduğu xırdaca skamyanı görmək istərdim. Düm ağ corabcığazı necə ayağına geyindiyini görmək istərdim. Işıqlandı. Neva prospektində eşitdiyim itlərin söhbəti yadıma düşdü. Mən fikirləşdim, bu itlərin bir-birinə yazdıqları məktubları ələ keçirsəm, xanım barədə bəzi şeyləri öyrənə bilərəm. Mən itiraf edirəm, bir dəfə hətta mən Meci-ni yanıma çağırmışdım. Meci, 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 gəl, Meci, Meci, bax görürsən. Heç kim yoxdur, Meci. Görürsən, heç kim yoxdur. Nə vaxt istəsən, mən qapını da bağlayıram. Meci, bura bax. Nə vaxt istəsən, mən qapını da bağlayıram. Belə ki, bizi heç kəs görməz, heç kəs eşitməz. Xanım barədə nə bilirsən danış. Xahiş edirəm. O kimdən oturur, kimdən durur. Hə? Xahiş edirəm, mən and içirəm sənə. Meci, and içirəm, bu sirri mən heç kəsə bildirmərəm. Meci, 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 o sizin lənətə gəlmək git. Quyruğunu büzdüyü və otaqdan elə çıxdı ki, güya heç nə eşitmir. Mən çoxdan bilirdim ki, bu itlər insanlar kimi danışa bilirlər. Amma bunlar çox sərtdilər, çox siyasətçidirlər. İnsanın hər addımını izləyirlər. Lənətə gəlmiş itlər. Yox, yox, mən necə olur olsun, Zverkovun evinə getməliyəm. İtlərin bir-birinə yazdıqları məktubları ələ keçirməliyəm. Mütləq. Saat 13-də getdim ki, Fidel'i görüm və dinləyirəm. Thank you.
Sophie, masanın arkasında oturup dikiş dikir. Bu vakla şey gelip çıkırır, Teplov. Teplov kim ne? Hanım yerinden sıçrayır. Sevinçle deyir ki tez çağır gelsin ve öz otağına gelir. Birazdan garap bakım bortları olan kamer yünker içeri girir. Güzgü de saçlarını, bakım bortlarını darıyır. Sonra hanım gelir. Onun ayaklarını birbirine vurup şakkıldatmasına cevap olarak şen şen gülümsüyür. Onlar masanın arkasında oturup sohbet etmeye başlayırlar. Bense kuyruğumu büzüp öz yerimde oturup ama olarak kulak asıram. Ah azizim, bir de bilsin onlar nece ahmak ahmak şeylerden danışırdılar. Hemen başladım bu kamer yünçeri. Aha, trizorla mügayese eylemeye. Ah trizor, bizim trizor çok güzeldi. Üzü uzundu, alnında kaşkası da var. Ama bu kamer yünçeriyle çifirdi ki. Bakın bortlarıyla da çelebilirsen yüzüne kara bir yaylık bağlayıp. Olabilmez, olabilmez kamer yünçer hanımı özüne bend edesin. Ben de öyle fikirleşeceğim ki kamer yünçer. Ah kamer yünçer hanımı bend edebilmez. Eğer hanım o kamer yünçere aşık olsa demeli papanın kabinetinde oturan hemen memuru daha tez koştar. Biraz bazı memurdu. Elə bil eline karal giymiş çanaklı bağadı. Həmişə oturup qələm çərtir. Saçları quru ota bənziyir. Bunun axmaq dili var bu iki. Mənim saçlarım hardan quru ota bənziyir? Mənim saçlarım hardan quru ota bənziyir? Elə bir bilmirəm mən bu kimin işidir. Bu bizim şöbə müdürünün işidir. Bəli, o mənə ziyanvərlik eləməyə and içib. Ömrü boyu mənə ziyanvərlik eləməyiz. Budur, bədəməllərindən əl çəkmiş. Yox, yox. Birini de okuyayım, belki iş özünü açıldı. İş özünü belki açıldı. Azizim Fidel, çoktan beri sana mektup yazmadığın için beni bağışla. Hansısa yazısı deyip ki, muhabbet ikinci bir hayattı. İndi Kamer Yünker bize her gün gelir. Sophie ona delicesine aşık olur. Papa da çok şendi. Ve döşemeni süpüren. Daim öz-özüyle danışan Grigori'den eşittim ki bu yakında toy olacak. Ay sen... Ben daha okuyacağım. Ben daha okuyacağım. Lanete geldi ki! Lanete geldi! Ama bu dünyada ya Kamer Yünker ya da General isteyir. Hayatta bir mensep tapı bunu elde etmek isteyen de ya General ya da Kamer Yünker elinden alıp kaçır. Ben bu hanımla evlenmek için değil. Başka başka şeyler için değil. Ben sadece bir anlık general olmak istiyorum. Ben ona göre general olmak istiyorum ki onların benim karşımda nece kuyruk buladıklarını görün ve onlara deyim, ben sizin içinize de tüpürüm. Adama ağır gelir. Adama ağır gelir. Yok. Yok, toy olmayacak. Yalan değiller. Toy olmayacak. Ah o Kamer Yünker olanda ne olur? O Kamer Yünker olanda benim onun alnına elave bir göz elave olmayacak. Onun ki burnu adi burundu. Kızıldan değil ki bizim burnumuz şimdi. O da burnuyla özgürmür, sabır getirir. Yemek yemir, kokluyor. Ben bu bütün bu farkların neden emele geldiğini bir neçe defa aydınlaştırmak istemişim. Ah niye ben tütürlerini sovyetnik? Belki ben özüm de bilmirəm ki ben kim. Ha? Meğer tarihte böyle misallar az olup. Bir de görürsen şehirli əyan değil. Kendilinin biri hükümdar olur, kral olur. Olabilir. Olabilir, bir de görürsen benim
Bu çenimde bir epolet var. Burada bir epolet. Buradan da bir cöylent asılı benim. Ne olur! Onda göre hem onu halım ne diyer? Hem onu papa, papam, papam ne diyer? O bir masondu, mason. Özünü oyan bir yana vurursa da ben bildim ki o masondu. Çünkü bir adamla görüşme isteyende ikice parmağını uzadır. Var öyle, ikice parmağını. Ama ben niye titül yardım sovetnika? Mesela ben indi. General polkovnik, intendant veyahut herbi polkovnik olabilmem mi? Niye ben titül yardım sovetnik? Niye mesmen titül yardım sovetnik? İspanya'da garip işler baş verir. İspanya'da çok garip işler baş verir. Yazılar ki tahtı taç lağvedilip. Olabilmez. Olabilmez. Taht taç lağvedilebilmez. Lağvedilebilmez. Yazılar ki kral yoktu. Olabilmez kral olması. Olabilmez kral olması. Kral var. Kral var ve yazılar ki bir donma tahta çıkmalıdır. Hiçbir vakit. Donma hiçbir vakit tahta çıkabilmez. Tahta kral olmalıdır. Deyirlər yoxdur. Olabilməz. O haradasa buradadır, buralardadır. Sadəcə hələlik gizlənməyə məcburdur. Ailə məsələlərinə görə, Fransadan, İngiltərədən çəkindiyinə görə gizlənməli məcburdur. Amma kral var. Kralsız ölkə olmaz. Taxtac ləğv edilə bilməz. Taxtac ləğv edilə bilməz. Kral var. Amma bugün mən heç bir işlə məşğul ola bilməmişəm. Departamentə getmədim təbii ki. Ne yatabilirim, ne uzanabilirim, ne oturabilirim. Elə hep fikirləşirəm. Mavra deyir ki, mən çox qəribə aparmışam özümü. Nahar vaxtı. 5 boş qabı atmışam, sındırmışam. Belə. Çox qəribə aparmışam özümü. Çünki mən heç bir şey yeyə bilmirəm. Mən heç yalnız fikirləşirəm mən. Ola bilməz. İspanya çox qəribə işlər baş verir. İspaniyada mən. Ola bilməz mən. Elə hep fikirləşirəm. Fikirləşirəm. İspanya. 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 Bugün en büyük tenteneli bir gündü. İspanya'da kral var. O kral tapıldı. Tapıldı. Hemin kral benim. Thank you.
birdenbire menele bir ki şimşek ışıklandırdı. Bak ben niye indiye kadar özümü titülyarlı sovyetnik bilip böyle fikirleşirdim. Bu ahmak fikir benim aklıma hardan gelmişti. Yaxşı ki o vaxt kimse beni tutup delikanlığa salma fikirde düşmüyor. Bilirsiniz evveler her şey karşımda dumanlı kimiydi. Ama ben de her şey aydındı. Her şeyi ovcumun içi kimi görürüm. Bütün bunlar hamısı ondan ileri gelir ki insanlar ağılın başta olduğunu güman edirlər. Hayır, ağıl başta değil. Ağılı külay Xəzər dənizi tərəfdən vurub gətirir. Xəzər dənizi tərəfdən. Mən ilk dəfə kral olduğumu Mavra'ya elan elədim. Mavra! Qarşısında İspanya kral olduğunu görüb qorxudan az qaldı ki ölsün, amma mən onu sakitləşdirdim. Nə Mavra? Mavra, sakitləş. Mavra, sakit ol. Sən bəzən mənim çəkmələrimi yaxşı təmizləmədikdə mənim sənə acığımı tutmursun ki, sən qaracamadsın. Seninle yüksek meselelerden danışmak olmaz. Nece? Mavra'nı bir şey korkuya salmıştı ki onun fikrince bütün İspanya kralları 2. Filip'e benzemeliymiş. Ama ben onu başa saldım. Başa saldım. Mavra! Benimle Filip arasında hiçbir benzeyiş yoktu. O Filip'ti, ben Ferdinand. Departamenta gitmedim. Koy cehennem olsunlar. Yok dostlar. Ben daha sizin o ahmak kağızlarınızın üzün köçürən deyiləm. Bugün bizim ekzekutor mənim yanıma gəlmişdi. O mənə deyir ki, sən artıq 3 həftədir işə gəlmirsən, departamentə gəlmirsən. Mənə deyir, mən ev yox, mən ona heç bir şey demədim və zarafat üçün departamentə getdim. Şöbə müdür elə bilirdi ki, mən hamı kimi ondan üzr istəyəcəm, başa yazacağım ama mən nə çox belə əsəbi, nə də çox belə vüqarlı, sadəcə onlara baxdım və keçdim öz yerimdə, oturdum. Oturandan sonra bütün bu dəftərxana əzraflarına baxıb fikirləşdim. Əgər onlar aralarında kimin oturduğunu bilsəydilər, ilahi, burada necə hay-küy düşərdi. Bu dəqiqə şöbə müdürünə baş əyən insanlar hamısı mənim qarşımda baş əyərdilər. Aa, mənim qabağım bir kağız qoydular. Onlar elə bilirdi ki, mən o kağızın üzünü köçürəcəm. Amma mən o kağıza barmağımı belə vurmadım. Birazdan hamı bir-birinə dəydi. Dedilər, direktor gəlir. Hamı qaçdı, yürüşdü. Özlərini ona göstərmək üçün düzüldülər. Amma mən yerimdən tərpənmədim. Heç ayağa qalxmadım. Axı, o ne direktordur ki, onun qarşısında mən ayağa qalxam? O ne direktordur? O müqəvvadır. Bəli, bostanların içində qoyulan adi bir müqəvva. Ah, mənim qarşıma bir kağız da qoydular. Onlar da fikirləşirdilər ki, mən şöbə müdürü kimi kağızın altından imza edəcəm. Amma mən departament direktorunun imza qoyduğu ən görkəmli yerdən yazdım. Ferdinand-dı. 8. Bir siz görəydiniz. Necə Niyaz Kərana bir sükut hökum fərma oldu. Mən əlimi yerləyib, heç bir rəyyətli əlaməti lazım deyil. Dedim və oradan çıxdım. Birbaşa direktorun mənzilinə getdim. Əlbəttə direktor evdə yox idi, lakey! Lakey məni içəri buraxmaq istəmədi. Amma mən ona elə bir söz dedim ki, əli qolu yoluna düşdü. Mən birbaş içəri girdim xanımın otağına. Xanım güzgünün qabağında oturub saçlarını darayırdı. Məni görən kimi yerindən sıçradı, mən onu sakitləşdirdim. Sakit olun, narahat olun. Əlbəttə ona mən İspanya kralı olduğumu hələ demədim. Amma dedim ki, xanım, sizi bir səadət gözləyir ki, yatsanız yuxunuza belə gələ bilməz. Dedim və oradan çıxdım. Bütün yol boyu mən fikirləşdim, ax bu qadınlar. Fizik şunaslar axmaq şeylər uydururlar ki, qadın filan şeydir. Xeyr, qadın yalnız şeytanı sevir. Bəli, bax oradan bir qadın baxır, elə bilirsin o mənə baxır. Xeyr, o mənə baxmır. Mənim arxamda dayanan şeytana baxır. Bax o şeytan ona barmağı ilə əl eləyir. Onu çağırır, həmin qadın o şeytana ərə gedəcək.
Bəli. Buydu bütün onların müqəddəs ataları. Özlərini ona bura vurub saraya soxulanlar. Özlərini vətənpərvər adlandıranlar. Bütün bu vətənpərvərlər icarə istəyir. İcarə, torpaq, icarə, icarə. Bütün bu vətənpərvərlər atalarını, analarını, Allahlarını belə pula satarlar. Bütün bunların hamısından elə gəlir ki, onların dilinin altında balaca bir qurt var. Qovun tumundan da balaca bir qurt var dilinin altında. Və bu işlərin hamısını Qaraxavay küçəsində yaşayan dəllək eləyir. Türk sultanını satın alıb, yüzlərin qırxır dilini və İslamı bütün dünyaya yaymaq istəyir. Bəli, Fransada əhalinin yarıdan çoxu artıq Məhəmməd dinini qəbul edib. Bəli, bəli. Nümayəndələrin fəcəlmiş. Nümayəndələrin belə rəngiməsi mənim yanımı narahat edir. Görürsən, niyə gəlib onlar öz krallarını aparmırlar? Niyə? Niyə gəlib mən aparmırlar? Ah, bəlkə maniyəli olan dövlətlər var. Bəli, əlbəttə. Maniyəli olan dövlətlər var. Məsələn, İngiltərə bəyənmir. Münaqişə yaradır bizlə, bəyənmir. Axı, niyə gəlib aparmırlar? Təcil gəlib mən aparsınlar. Mən tezliklə taxta çıxmaq istəyirəm. Mən poçtaya gedib, İspaniya nümayəndələrinin gəlib-gəlmədiyi barədə soruşdum. Amma poçtmeyster son dərəcə axmaq bir adam. Mənə deyir ki, burada İspaniya nümayəndəliyi yoxdur. Əgər siz, deyir, məktub yazdırmaq istəsəz, biz bunu müəyyən edilmiş bir kurs üzrə qəbul edəyərik. Axmaq! Məktub nədir? Məktubu aptekçilər yazar. Nəhayət bugün, nəhayət bugün İspaniya nümayəndələri mənim yanıma gəldilər. Hey! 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 Hoş! Barba! Çok garip adamlardı. Biz onlarla beraber karyataya mindik. Karyataya mindik. Karyata çok süratle çapırdı. Çok süratle. Çok süratle. Işık süratiyle gedirdik. Ve biz yarım saat çatmadı ki İspanya sərhəddinə çatdıq. İspanya çox qəribə ölkədir. Mən birinci salona, sarayın birinci salonuna daxil olanda başları qırxılmış xeyli adamlar gördüm. Fikirləşdim, bunlar ya kapuçinlər, ya da dominikanlardır. Çünki onlar başlarını qırxdırırlar. Amma mənim əlimdən tutub aparan dövlət kanslerinin rəftarı mənə son dərəcə qəribə göründü. O məni, məni kiçik bir otağa itəliyib, dedi, burada otur. Əgər özünü bir də Kral Ferdinand adlandırsam, bu həvəsi sənin başından döyə-döyə çıxardarıq. Mən bilirəm, mən bilirəm. Mən bilirəm ki, bu sınamadan başqa bir şey deyil. Məni sınamaq istəyir. Ona görə mən ona mənfi, belə mənfi cavab verdim. Amma bunun müqabilində gördüm ki, ağacla iki dəfə kürəyimlə elə vurdu ki, az qaldı çıxıram! Hey! Oh! Yüksək mənsəbə başlayanda bir cəngavərlik adəti olduğunu xatırlayıb qışqırmadım. Çünki İspaniyada hələ ki cəngavərlik adətləri qalmaqdadır. Nəhayət mən o tək qaldım. Əlbəttə, kral tək qalmalıdır və mən tək qalanda dövlət işləri ilə məşğul olmağa qərar aldım. Mən kəşf elədim. Mən kəşf elədim ki, İspaniya və Çin eyni ölkələr. Bəli, mən sizə məsləhət görürəm. Kağız üzərində yazın İspaniya. Yazdınız? Görəcəksiniz ki, Çin çıxdı. İspaniya, Çin. Amma sabah səhər saat
7'de baş vereceği hadise beni öyle heyecanlandırır ki sabah seher saat 7'de yer ayın üstüne çıkacak. Kalkacak ayın üstüne. Ay çok zarifti. Onu çok pis düzeldiler. Özde Hamburg'da düzeldiler. Onu aksal bir boçkaçı düzeldir ayı. Ona getran yağı sürtüp ona göre yer yüzünü ifunet bürüyüp. Ay çok zarif olduğu için orada insanlar yaşamır. Orada yalnız burunlar yaşayır. Ona göre biz burnumuzu görebilmirik. Çünkü burunlarımızın hamısı aydadır. Yerin ağır bir cism olduğunu, ayın üzerine çıkanda bizim burunlarımızın hamısını üyüdüp ona çevireceğini gözümün kabağına getirende ben kral kimi hele heyecanlandım ki tez Dövlət Şurası salonuna yürüdüm ki polise emredeyim. Canavar, gelin ayı xilas eləyək. Ha, orada gördüğüm Dominikanlar çok ağıllı adamlarıydı. Onlar o dəqiqə mənim hökümdarlıq arzumu yerinə yetirmək üçün qaçdılar, bəziləri hətta divara dırmaşdı ki, ayı tutsun. Amma bu vaxt dövlət kansleri içəri girdi, hamı onu görəcək qaçıb dağılışdı. Əlbəttə, mən qaçmadım, mən kral olduğum üçün tək qaldım. Amma gördüm ki, o yaramaz məni döyə-döyə öz otağıma qovdu. Ay! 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 Çığırıb rahib olmaq istəmədiyimi dedimsə də yenə mənim başımı qırxdılar. Ay, amma başıma soyuq su damızdırdıqları bax. Nələr çəkdiyimi təsəvvür belə eləmək istəmirəm. Mən vəhşiyə dönmüşdüm. Məni güclə saxlayırdılar. Axı bu nə adətdir? Bu adətləri niyə ləğv eləməyiblər? Məndən əvvəl hökmdarlar, krallar bu adətləri niyə ləğv eləməyiblər? Ay, bütün bu ehtimalları nəzərə alıb fikirləşirəm, bəlkə mən inkvizisiyanın əlinə düşmüşəm. Bəlkə mənim kansler güman elədiyim adam baş inkvizitor özüdür. Başa düşə bilmirəm. Başa düşə bilmirəm. Krala necə inkvizisiya edilə bilər? Başın gəzidir. Eşitdim ki, addım səsləri gəlir. Mənim otağıma gəlir. Tez çarpayın altında gizləndim. Otağa girdi, qışqırdı. Aksent İvanoviç. Mən səsimi çıxarmadım. Titulyarlı Sovetnik, Paprişin. Mən yenə səsimi çıxarmadım. 8-ci Ferdinand İspanya kralı dedikdə istədim mən çıxam, amma sonra dedim, yox qardaş, yox mən səni tanıyıram, yenə məni döyəcəksin, yenə başıma soyuq su dökəcəksin. Amma o məlum məni gördü və döyə-döyə çarpayının altından çıxartdı. Ay, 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 ay. Ay, lənətə gələsəz. Ay, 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 ay. Məlum ağac yaman bərkincidir, ha? Lənətə gəlmişim, ağac yaman bərkincidir. Amma bütün bu əzabların müqabilində mən bir şey kəşf eləmişəm. Mən kəşf eləmişəm ki, hər bir xoruzun
öz İspanyası var. Ve bu İspanya hemen Horus'un güçlerinin altında yerleşir. Baş İnkvizitör benim otağımdan gazablenmiş halde gitti. Çok gazablenmiş halde gitti. Ve beni daha dehşetli cezalarını hedeledi. O uzakta görünen Rus evleri değil mi? O görünen ev benim evim değil mi? Pencere önünde oturan benim anam değil mi? Ana! Ana! Gel oğlumu xilas et ama. Onlar senin balanı incidirler. Benim başıma soyuq su dök. Gel balanı xilas elə. Xəstə balanın başçığazına bircə damla göz yaşı dök. Ana, yetim tifilinə rəhmin gəlsin. Senin balanı qovurlar bu dünyadan. Qovurlar ana. Onlar dünyada yeri yoxdur. Ana! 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 Heç siz bilirsiniz? El-Cezayir bəyinin burnunun altında yekə bir şiş var.